Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler redalokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 16 iyul saat 17 radələrində qərb ərazilərində əsasən yağmursuz hava şəraiti izlənilir, lakin Bərdə və İmişli rayonlarının bəzi yerlərində zəif buludluq müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində qərb rayonlarında əsasən yağmursuz, sabit hava şəraiti proqnozlaşdırılır.